döyüşəcək bu qarşılaşmada. Onun rəqibi Ağdaş rayonunu təmsil edən boksçudur. Ring hakimi Ceyhun Qədirli və o duman sarı geyimini yoxladıqdan sonra, hər şeyin qaydada olduğunu müəyyənləşdirdikdən sonra döyüşün başlamasına dair işarəni verəcək. İlk ay qonq səsi eşidildi və növbəti görüşə start verilir. 60 yaram çəki dərəcəsində Ağlar Quluzadə və Bədir Fətəlizadə arasında olan döyüş izləyirik. Ağdaş İlmansı da təbii ki, ustalıq səviyyəsi çox aşağıdır. İki versiyonu son döyüş tərzinə baxırsa, yəni hələ ki, belə boxçular Azərbaycan çempionatı böyülü, aslında Azərbaycan çempionatları üçün hazır vəziyyətdə deyirlər. Ağdaş İlmansın və əlbəttə ustalıq səviyyəsi çox-çox aşağıdır və bəlkə də bu görüş də vaxtından əvvəl başa çıxacaq. Sumqayıt maliyyəsi Ağlar Quluzadənin üstünlüyü ilə ki, izləyirik. Birinci raunddur. Knockdown qeyd alır. 4 5 6 7 8 1 stop. Bu değişti.